mesela desem ki bu maşının 100 min manat değeri var, inanmıyorsun, düzdür. Ama maşın 8-9 min manat olar, 10 min manat olar değeri. Ama ömrüye bak, 2, 3, 4, 5, 6, 100 min manat. Ama bunun yanında 130 min manata 3 sotta şağan bir de böyle bir heyet edin. Heyetin içerisine girdiğim kenarda bak böyle yol var. Dekoratif var. Hemen üstünde. Denen, denen. Buyur. Hemen üstünde 2 tonluk çanı. Eğer 150 kvadrattan biraz artık heyet edemeyiz. Satışladır. Deməli girişdə solda sanitar boşluğu. Qeyd edim ki təmirdən yeni çıxıb. Təmirdən sonra yaşayış olmayıb. Solda sanitar boşluğu. Girişdə sağda geniş mətbəx. Evin sənədləri hamısı qaydasındadır. Birbaşa alçıq gəlmək olar. Çox super, geniş mətbəx. Burada bax belə bir otaq. Və pəncərələri də buradan qeyd edeyim, bax. Yəni belə yaxındır, amma qəşəng havalı yerdir. Çünki hər şey qeyd eləməliyik ki, müştəri bir də görsən başqa rayondan gələr, başqa yerdən. Görsün ki, nə var, nə yox, hamısını qeyd edir. Bu da növbəti bir otaq. Bunu da otaqlarda kombi sistemidir, radiatorlar görürsünüz. Bu da bax, eynə, mavələ. Düzdür, hasar biraz yaxındır, amma rahat edin, səhvələ edin. Burada indi hal-hazırda yükləri yığıblar, ev sahibi yüklərin yığı. Bu da çox geniş, bunu da istəsək ona otaq edə bilərsiniz. Burada da bax, belə görürsünüz. Bu formada. Yəni çox balaca bir yerlə hasarın ayrıdır, bitişik deyil. Bir balaca məsafəsi var, hasarın ayrıdır. Qiymət 130 min manat nəzərdə tutmuşuq, amma real alıcıya endirim olunacaq. Burada yaxında 124 nömrəli məktəb var. Ondan sonra 141-174 nömrəli maşın xəttləri düz evin qabağından keçir. Magistral yoldan 150 metr içərdədir. Bu zorluya gələn o magistral yoldan 150-200 metr maksimum içərdədir. Qapısına qədər asfalt var. Yaxınlıqda Oba Market var. Başqa restoranlar var. Hamısı qaydasındadır. Və burada yaxında idman kompleksi də var. Dediyim kimi, əgər bu evlə bağlı ətraflı suallarınız olsa 050-076-54-91-57 nömrəsində əlaqə saxlayın. Bizə zəng eləyin, sahibi məhsizi görüşdürək. Yəqin ki, qiymətdə də endirim olunacaq. Qəşəng sədiqəli, gözəl bir ev.